Qədim Gəncə şəhəri tarixin müxtəlif təlatümləri və təbii fəlakətlər səbəbiylə düz 4 dəfə yerini dəyişib. İndiki Gəncə ərazisində ən möhtəşəm və qədim abidə 408 yaşlı Şah Abbas məscididir. Bu məscid, eləcə də kompleksə daxil olan çökək hamam 1606-cı ildə hakimiyyətini Gəncəyə də şamil etmiş Səfəvi hökmranı Şah Abbasın göstərişi ilə Şərqin məşhur memarı Şeyx Bahəddin Məhəmməd Amili tərəfindən inşa edilib. Dövrün bütün zəruri qaydalarına əməl edilərək tikilmiş bu binalara Gəncədə ardıcıl olaraq təkrarlanan güclü zəlzələlər belə xələl yetirə bilməyib. Kompleksin inşasından sonra qarşıdakı ərazi geniş inkişaf vüsəti alaraq Şah Abbas meydanına çevrilib. Qeyd edək ki, məscid ta 19-cu əsrin ortalarına kimi qapıları qarşıdakı qoşa minarələrdən açılan bütöv dörd bucaqlı hücrələrlə əhatələnibmiş. Mədrəsə otaqları kimi fəaliyyət göstərən bu hücrələrin birində Mirzə Fətəli Axundov öz müəllimi Mirzə Şəfi Vazehdən dərs alıb. Şah Abbas məscidinin salonu da öz dövrünə görə ən iri ibadət məkanlarından biri olub. Məscidin salonunda möhkəm palıddan hazırlanmış minbər var. Unikal sənət əsəri sayıla bilən bu minbər şəbəkə üsulu ilə heç bir mismar işlənilmədən yığılıb. Minbərin üzərindəki yazılardan aydın olur ki, yaşı məscidlə təxminən eyni olan müxtəlif vaxtlardakı düşmən hücumları zamanı xəsarət görmüş bu minbəri Hicri 1209, indiki tarixlə desək, 1897-ci ildə Gəncə hakimi Cavad xan Şahverdi xan oğlu Ziyadoğlu Qacar təmir etdirib. Şücaətli qəhrəmanlıq simvoluna çevrilmiş Cavad xanın məqbərəsi də Şah Abbas məscidinin yaxınlığındadır. Cavad xan düz 210 il bundan qabaq, 1804-cü ilin yanvar ayında Rus çar qoşunları ilə amansız döyüşdə həlak olub. Əlbəttə, o zaman Gəncədə çox qanlar axıdılıb. Amma onu da deyək ki, xanlıqların süqutu ilə Azərbaycanın tarixində yeni bir mərhələnin başlanğıcı qoyuldu. Gənc nəsil üçün Avropa dəyərlərinə çıxmaq imkanı, yeni təhsil alıb xalqına gərəkli olmaq imkanı yarandı. Onların arasında Cavad xanın nəslinin nümayəndələri də var idi.